Salam, hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişinin növbəti buraxılışı efirdədir. Biz bugün İslamda şəhidlik anlayışı və Xocalı soyqırımı haqqında söhbət açacağıq. Qonaqlarım Bakı Dövlət Universitetinin kafedra müdürü, tarix elmləri doktoru professor Anar İskəndərov və Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Hacı Fuad Nurulladır. Hər ikinizi salamlayıram. Bugün biz şəhidlik anlayışı haqqında söhbət açacağıq və ilk sualımı Hacı sizə ünvanlamaq istəyirəm. İslama görə şəhidlik nədir və biz şəhidliyi necə dərk etməliyik? Allah Taala şəhidliklə bağlı və şəhidliyin dəyəri ilə bağlı müqəddəs Qurani Kərimdə gözəl surə və ayələrdə geniş açıqlamalar verir. Şəhid sözündən aydın olur ki, bu sözün özünün kök baxımından məna tutumu şahid mənasındadır. Bəli. Yəni, vətəninin, torpağının, xalqının, dövlətinin, dininin, əqidəsinin, ailəsinin yolunda canını fəda edənlər şəhidlərdir. Onlar şahiddilər. Nəyə şahiddilər? Şəhid olan insan təfəkkür, şuur, düşüncə baxımından o hazırdır ki, mən hansı yol addım atıram və hara gedirəm və nəyi verirəm? İnsan bu günləri, məsələn, əlində olan müəyyən maddi imkanını nəsə verdiyi zaman düşünür ki, mən müəyyən qədər məbləğimi dünya malından itirirəm. İtirdim. Və bunun müqabilində qazancım nədən ibarətdir? Amma mal, dövlət qalsın bir tərəfə, var dövlət baxımından, maddiyyat baxımından. Bəli. Amma insan üçün ən qiymətli, ən dəyərli bir gün olan varlıq onun cismi, canı və vücududur. Şəhadətə gedən bir insan artıq nəyi varsa ondan əl çəkib və onu tərk edib ən dəyərli varlığını vermək. Ən dəyərli son məqamda hər şey üçün verilməyən, əvəz olunmayan Allah tərəfindən ona bəxş olunanı, yəni Allahın əmanətini, artıq ona olan sevgisinin və bağlılığının müqabilində hazırdır ki, o əmanəti sahibinə qaytarsın. Sahibinə qaytarsın, bəli. Və artıq şuur, təfəkkür, düşüncə, ağıl tam səviyyədə buna hazır olur, yetişir və buna addım atır. Və burada bir incəlik də var. Məsələn, insanlar vəfat edərsə, dinimizin qanunu budur, o insan yuyulur, ona qusul verilir, bəli, o kəfənə bükülür, o dəfn olunur. Amma maraqlıdır ki, şəhid olan insana bu qusul verilmir. Bunun özü maraqlı bir. Və o kəfənə bükülmür. Yəni, şəhid olan insanın onun üzərində olan qanı, bəli, həqiqətən də qiyamətin günündə şəhadət məqamıdır. Ona görə də bir çoxları müxtəlif müharibələrdə onlar kəfəni geyib addım atıblar, yəni meydana, döyüş meydanına. Yəni, mən artıq hazıram, yəni şəhadətə gedirəm şuurlu surətdə. Şəhidlik məqamı insanlığın ən uca düşüncə tərzidir. Bəli. Ən yüksək təfəkkür tərzidir ki, yəni buna yetişmək üçün insanda o qədər şücaət, qeyrət, yəni yetkinlik, necə deyək, Allah sevgisi, Allaha olan bağlılıq o qədər üstün olmalıdır ki, o mənəvi keyfiyyət. Bəli, burada verdiklərinin müqabilində alacağı dəyərləri artıq o qədər qabaqcadan bunu dərk eləyərək və bunu sanki almış kimi, qəbul etmiş kimi ona hazır olur və ona addımlarını atır. Məsələn, biz əgər İslam şəhidlik məktəbinə baxanda İmam Hüseyn əleyhissalam Kərbalada şəhadətində birinci icazə verdiyi meydana şəhid olmaq üçün icazə verdiyi şəxsiyyət kim idi? Özünün böyük oğlu Əli Əkbər. Desə bilirsiniz. Yəni, əgər şəhid o qazanc ki, əldə eləyəcəyini bilməsə, heç vaxtı o ən sonuncu dəyərini heç vaxtı fəda eləməz, heç vaxtı əldən verməz. Onun üçün də şəhidlik həqiqi şahidlikdir. Və hədislərdə var ki, məsələn, şəhidin məqamı həlbəttə ki, cənnətdir. Tam bu təsbit olunur müqəddəs Quranda, hədislərimizdə. Çox maraqlıdır ki, məsələn, axirət məhkəməsində, məhşər məhkəməsində olan insan, əgər onun üçün cənnət ayrılarsa, o cənnətə daxil olduğu zaman heç kəsdə
Məsələn, sual olunsa ki, sən bu cənnətdən yenidən gəldiyin məkana, məqama qayıtmaq istəyərsən, heç biri deyər ki, yox. Yəni, bura mənim üçün ən gözəl bir məqamlı məkandır. Daha mən bir də gəldiyim yerə dönmək istəmərəm. Amma yegana dönmək istəyən şəhiddir. Fikir verin. Çox maraqlıdır. Şəhiddən sual etsələr, sən yenidən dünya həyatına qayıtmaq istəyirsən, deyər, bəli, qayıtmaq istəyirəm. Niyə? Yenidən şəhid olunmuş şəhadət şərbətini içim. O şərəfə nail olmaq istəyirəm. Dönə-dönə o şəhadət şərbətini içəm, o şərəfə nail olmaq. Çox sağ olun, belə təfsilatlı fikirə görə. Anar müəllim, dini baxımdan hacı çox gözəl açıqladı. Tarixi ictimai baxımdan qiymətləndirəndə milli dəyərlərimizdə şəhidlərin yeri nədir? Azərbaycan tarixində bu ifadə həmişə qəhrəmanlıq sözü ilə əvəz olunub. Bəli. Azərbaycan tarixində şəhidlik zirvələri və şəhid olan insanların sayı çox olduğu qədər tarixi də çoxdur. 1918-ci ilin Mars soyqırımı zamanı şəhid olanlar. Bəli. 1920-30-cu illərdə şəhid olanlar. 1990-cı ilin 20 yanvar şəhidləri. 1992-ci ilin Xocalı şəhidləri. Bəli. Yəni, əslində, tarix bu suala sadə şəkildə necə cavab verir? Ki, vətən uğrunda, torpaq uğrunda, eli, obası uğrunda həlak olursa o şəhiddir. Şəhiddir. Və bilərəkdən 20 yanvarda əliyalın bir insan başdan dırnağa qədər silahlanmış bir orduya qarşı gedirsə, onsuz da bilirdi öləcəkdi. Ancaq qalan nə oldu? O şəhidlik oldu ki, hər il görür, 20 yanvar günü hamı şəhidlər xiyabandıyır. Axşır. Və ya 1918-ci ilin sentyabrında və bugün oturduğumuz bu yeri, yəni bu Bakı şəhərini azad etmək üçün Nurupaşda başda olmalı Osmanlı əsgər və zabitləri 1030 nəfər şəhid verdi. Ondan bir il sonra bütün milli hökumət, Azərbaycan Xalq Cümhuriyyəti hökuməti ən baş nazirdən tutmuş, ən xırda məmura qədər hamı şəhidlər xiyabanında idi və onların qəbri üzərində Fatihə verin nitqlər söylürdü. O cümlədən onlardan biri də Qafqazın Şeyxülislamı, yəni Ağa Əlizadə idi. Və orada bir maraqlı cəhəti qeyd etmək istəyirəm ki, ona qədər elə bugün oturduğumuz bu Təzəpir məscidində sentyabrın 16-sında Nurupaşa daxil olmuşdu. Bəli. Və o qara gördüyünüz minbərə 5 dəqiqə o minbərdə çıxışı var. Çıxışının ana xətti nə təşkil edir? Bu şəhidlər heç vaxt unudulmayacaq. Bu şəhidlər heç vaxt yaddan çıxmayacaq. Doğrudan da 20-ci ildən 80-ci illərin sonlarına qədər az qala bizə belə gəlirdi unudulub, amma həyat göstərdi ki, yox, əksinə bugün biz şəhidlər xiyabanına gedərkən Azərbaycanın haqq işi uğrunda, Azərbaycan torpağı uğrunda şəhid olan Azərbaycanlı əsgər və zabitlərlə yanaşı, biz Osmanlı əsgər və zabitləri yaddan çıxartmırıq. Tarix boyu o xalq xoşbəxt qaldı ki, o şəhidini unutmur. Şəhid olan insanla bağlı əsərlər yaradır, dastanlar yaradır. Xalq onlarla öyünür, fəxr edir. Bugün biz Qarabağ uğrunda şəhidlərlə bağlı nə qədər də çox danışsaq, yenə azdı, danışmalıyıq. Onları heç vəziyyətdən çıxartmamalı. Amma eyni zamanda bu şəhidli məqamilə yanaşı biz nəyə arzuluruq? Gün o gün olsun ki, axı o şəhidlər şəhid olub nə uğrunda, torpaq uğrunda. Bəli. Ancaq bu günlər o torpaq tapdaq altındadırsa, deməli bizim o şəhidlərə borcumuz var. Bəli. Onların ruhu şad olsun deyə biz nə etməliyik? Biz o torpaqları azad etməliyik ki, bəli, həm onların ruhu şad olsun, həm də biz göstərək ki, biz Azərbaycanın ərazi bütövlüyünü təmin etməklə həm şəhidlərin ruhu rahat olur, həm də özümüzün müstəqilliyimizi, ərazi bütövlüyümüzü təmin etmiş oluruq. Anar müəllim, amin deyirik bu arzuya. Mən inanıram ki, hər bir Azərbaycanlı evində bu duaya amin deyəcək. Hacı, bir sual ünvanlamaq istəyirəm sizə. Quran-ı Kərimdə Bəqərə surəsinin 154-cü ayəsində şəhidlərə ölü deməyin, onlar diridirlər deyə bir ayə keçir. Çox maraqlıdır. Allah Taala bununla insanlara nəyə çatdırmaq istəyir və digər ayə və hədislərdən necə keçir şəhidlərin təsnifatı? Əlbəttə ki, biz bu ayəyə diqqət yetirəndə şəhidlərə ölü deməyin, onlar diridir, Allah yanında, Allah süfrəsində ruzu yeyirlər. Hər bir dünyaya gəlmiş, xəlq olunmuş, yaranmışın bu gün
doğuluşu varsa, bir gün de onun ölümü var. Müqəddəs Quran yenə buyurur ki, bütün yaranmışlar ölümə məhkumdur, yaradandan başqa. Günəş belə qiyamətin günündə ölər, sönər, ay sönər, ulduzlar belə hər canlı ölümə məhkumdur, ölümün şərbətini dadacaq. Və nə cür olur ki, Müqəddəs Quran deyir ki, onlara ölü deməyin, onlar diridir. Təsəvvür edin ki, Allah Taala insana qədər bir çox canlılar xəlq etmiş və sonuncu yaratdığı məxluq, təfəkkür, şuur sahibi öz zatından üfürdü ona bəxş etdi. İnsana. Bu insandır. Bəli. Bu Adəm oğludur. Və Allah Taala bizə verdiyi dəyər bizim düşüncəmizdir, ağlımızdır, şuurumuz, təfəkkürümüzdür. Əgər mən insan olaraq bu imkanlara sahibəmsə, onda insanam. Bax, şəhidlik məqamını dərk etmə dərəcəsində insan bu ali məqama yetişir. Öz düşüncə tərzilə insanlıq dəyərlərinin toplum hər bir şeyinə sahib olur. Da artıq canlı sərhədindən keçərək ali bir məqama qalxır. Mənəvi məqama. Bəli, mənəviyyatın ən yüksək bir məqamına qalxır. Məsələn, şəhidlik məqamları fərqlidir. Məsələn, vətən, namus, qeyrət yolunda cəbhədə ölənlər, bunlar o şəhidlərdir ki, onlar yuyulmaz, kəfənə bükülməz və dəfn olunurlar. Bəli, bayaq qeyd etdiniz. Və şəhid olunduğu ərazilərdə, əgər o ərazilər həmin xalqın, həmin dövlətin isə, düşmən yerlərində mübarizə, onu müəyyən yerlərdə, qərar verilən yerdə dəfn edərlər. Amma bəs ailəsinin ruhsu dalıca gedənlər, birdən öldürülsə, ölsə, onlar da şəhiddir. Şəhidliyin başqa dərəcələri də var. Bəli. Amma onlar yuğular kəfənə bükülər şəriətdə. Məsələn, birdən elm dalıca gedən bir insan. Peyğəmbər buyurur, elmin dalıca gedin, əgər o Çində də olsa belə, və ya qarşınızda yandırıcı od olsa belə, qərq edən dəryalar olsa belə, keçin, gedin elmi öyrənmək, elmə böyük qiymət verir. Birdən o insan o yolda ölə və öldürülə, şəhiddir, elm yolunda şəhidlərdəndir. Və yaxud ana dünyaya övlad gətirəndə, övladı üstündə, övladın doğuş vaxtı ana vəfat elədi. O da şəhiddir. Fikir verin. O da şəhid. Fikir verin şəhid. Onlar yuğlarlar sonrakılar. Kəfənə büşünə dəfn olunurlar. Amma təsəvvür edin ki, o şəhidlik məqamlarının müxtəlif pillələrdə, müxtəlif hədlərdə olmasında da, yəni burada amal nədən ibarətdir? Məsələn, bir adam ki, elmə özünü qurban verir, elm yolunda fədaidir, bu, o məqama gedib çatanda öldü və öldürüldü, artıq bu, adi məxluq imkanının ən yuxarı həddə ali insanlıq həddindədir. Bu, nə üçün elmi oxuyur? Elmi oxuyur ki, təkcə özünə fayda vermək üçün yox. Bir nur olsun, ona ziyalı deyirlər. Ziyalı nə deməkdir? Ziyalı ətrafına nur və işıq saçana deyirlər. Əlbəttə ki, ziya saçır bu. Bu, bütün varlıq üçün lazımdır. Necə ki, Peyğəmbəri Allah bəxş elədi və Peyğəmbər rəhmətən lil aləmin, aləmlərə rəhmət üçündür. Yəni, biz əgər insanlıq məktəbinə sahib isə və biz elmlə ona sahib olarıqsa, biz artıq milyonlara xeyir verərik, fayda verərik və bizim yaranışımızın, dünyaya gəlişimizin məntiq və mənası ortaya qoyurlar. Bu elmləndir. Mən əgər o yolda ölürəm, öldürülərəmsə, şəhid oluram. Fikir verin, təsəvvür dərəcəyə baxın, ən ali insanlıq məqamına. Həqiqətən də şəhidlik məqamı elə bir yüksək məqamdır, elə bir yüksək dərəcədir ki, o məqama çatan insan həqiqətən də diridir, onlara ölü deməyin. Onlar Allah süfrəsində ruzu yeyirlər. Çox gözəl. Quranın məntiqinin ən ali dəyəri bundan ibarətdir. Çox gözəl, hacı. Anar müəllim, 1992 il, 26 fevral. Sizə iki istiqamətli bir sualım var. Bir, hər kəs bunu bilməlidir. Biz nəyə görə Xocalıda baş verənlərə soyqırım deyirik? İkincisi, biz Xocalıdan hansı tarixi dərsləri çıxarmalıyıq? Xocalı soyqırımı Azərbaycanın tarixində nə birinci, nə də sonuncu faciədir. Bir az əsrin qabaqlarına, yəni 20-ci əsrin əvvəllərinə müraciət etsək, 1905-ci ildə, elə bu fevral ayında, elə bu Bakının küçələrində ilk erməni-müsəlman qırğını baş verdi. Təbii ki, onu xüsus qeyd edək, erməni-müsəlman qırğının dayandırılmasında
Azərbaycan din xadimlərinin əvəzsiz rolu olub. Və bununla bağlı qoy bir haşiyə də çıxım. 1906-cı ildə erməni keşi Bakı şəhərinə gəlir, Bakına gəzir. Artıq 6-cı ildə biraz bu deyək ki, qırğınlar dayanmışdı. Bakıdan qayıdandan sonra ona sual verirlər Bakı ilə bağlı təsiratın. Deyir, Bakıya bir batman dərdən getmişdim, 10 batman dərddən qayıtdım. Deyirlər, niyə? Deyir, mənilə bilmir, əlbət, Bakı da Tiflis kimi erməni şəhəridir. Sən demək yox, müsəlman şəhərimiş. Yəni, əslində, 1905-ci ildə baş verən hadisənin mahiyyətini biz bilməliydik. 1890-cı ildə ermənilər Daşnaqstın partiyasını yaradarkən, partiyanın nizamnaməsində söhbət nədən gedirdi? Dənizdən dənizə, yəni Aralıq dənizindən Qara dənizə, Qara dənizdən Xəzər dənizə qədər olan ərazidə güya eradan və 2-ci əsrin sonu, 1-ci əsrin əvvəllərində Böyük Ermənistan dövləti olub. Belə bir xülyə var. Bəli, təbii ki, xülyə. Güya bu dövlət sonra yer üzünə silinib. İndi məqsəd nədən ibarətdir? Həmin dövləti bərpa etmək. Həmin dövləti bərpa etmək üçün nə etmək lazımdır? Bu torpaqlarda nə qədər türk müsəlman varsa, hamısı məhv edilməlidir. Ancaq görün, bu erməni xisləti, erməni istəyi, erməni arzusu, ancaq 1905-ci ildə ermənilər özünü belə deyək ki, yəni ilk sınav qırğınını həyata keçirərkən biz onun mahiyyətini dərk eləmədik. Ona görə də 1905-ci ildə erməni bizdən nə istəyir sualına cavab tapsaydıq, onda gələ 1918-ci ildə mart ayında təkcə bu Bakı şəhərində 10 minlərlə insanın həyatına son qoyulmayadı və ya Şamaxıda qırğın baş verməyədi, Qubada baş verməyədi, Qərbi Azərbaycanda 10 minlərlə insan öldürməyədi. Yəni, əslində biz düşmənin mahiyyəti, düşmənin qırğının mahiyyətini dərk eləməliyik və ona görə də bu faciələr artdı. Və 1992-ci ilin fevral ayında Xocalıda baş verən faciədə o faciələrdən növbətçisi idi. Erməni bütün dünyanı inandırmışdır ki, o yazıqdır, məzlumdur, göz yaşı tökən bir xaldır, ona kömək lazımdır. Və bununla bağlı mən bir haşiyədə çıxmaq istəyirəm. 1877-78-ci il növbəti Rus-Türk müharibəsi baş verib və bu müharibədə yenə də Osmanlı məğlub olub və 78-ci ilin fevralında, elə bu ayda, San Stefano şəhərində Rusiyanın xeyrinə Osmanlının əleyhinə olan müqavilə imzalanır. Həmin müqavilənin ən ağırlı bəndi ona ibarət idi. Müqavilənin 16-cı bəndinə görə Osmanlı arasında erməni müxtariyyəti yaradılmalıdır. Amma təbii ki, qərb dövlətləri bunu qəbul etmədi. Osmanlını sevdiklərinə görə yox, qərblə Rusiya arasında qədər, həm də ki, Almaniyada gənc Bismarck hakimiyyət başına gəlmişdi, o bunu qəbul etmədi və 78-ci il yayında Berlin Kongresi çağırılmalıdır və Berlin Kongresində hamı gedirdi. O cümlədə erməni keşiyi də gedirdi və erməni keşiyinə sual verəndə ki, sən alman dilini bilmirsən, sən Bismarckın nə danışacaqsan, o deyir ki, dünyada bir dil var, onun üçün danışmaq ehtiyacaqdır, nədir, o göz yaşıdır. Yəni, bütün dünyanı Tüm dünyanı az qala ermani inandırıb ki, yəni tarix boyu o əzilib, o öldürülüb, o məhv edilib, ona kömək lazımdır və dünyanın da doğrudan da bir çox dövlətləri onun bu yalancı gözyaşlarına inanıb və 1992-ci ilin fevralında Xocalıya gedən yolda da hamı ermənini müdafiə edirdi və təsəvvür edin ki, dünya tarixində heç bir zaman müsəlman din xadimi öldür, məhv et fətvasını verməyib. Amma bütün erməni-müsəlman müharibələrində, qırğınlarında, türk-müsəlman soyqırımında hadisənin kökündə duran erməni kilisəsi olub, erməni keşiyi olub. Elə bu 1918-ci mars soyqırımında da o məhv etmə missiyasını, əmrini erməni kilisəsi üzərinə götürmüşdü. Və 1992-ci ilin fevral hadisələri iki tarixi faktı deyim. Hətta Roma papası öz tarixində iki dəfə belə bir çıxış edib. Bir Məlazgir döyüşü vaxtı 1071-ci ildə. Bir də ki, Xocalı faciəsi vaxtı deyirdi ki, kaş imkanım olaydı Xocalıya gedib ermənilərin orada qəhrəman olması üçün, öz torpaqlarını qurtarması üçün dua edəydim.
Roma papası II. Yohan Pavel'in bu duasıydı. Ve bir de ki, dünyanın harasında ermeni yaşayırsa, bütün ermeni kiliseleri neyi varsa satmışlar, onlar onu silah şeklinde Xocalı'ya göndermişler. Ve ikinci bir məqamı qeytmək istəyirəm ki, heç vaxt, yəni hətta faşistler belə dünyanın büyük bir hissəsini zəbt edərkən dincə hali dəyməmişler. Ama görün, Xocalı ile bağlı İngiliz jurnalisti Thomas De Waal bugünkü Ermənistanın prezidentine sual verəndə, siz dincə hali ne için məhv elədiniz? Niye soyqırım törədirsiniz? Ne dedi ki, biz bir dəfəlik Azərbaycanlılar demək istəyir. Bizim için əskərlə mülkə arasında fərq yoxdur. Ve bununla da Xocalı kimi bir dəhşəti faciə törətdi ki, yəni bizim için heç fərq eləməz. Çağı öldürülsün, anasının bətnində uşaq çağırılsın və Xocalı ilə bağlı baş verən faci ilə 1918-ci ilin martında Bakıda, Şamaxıda, sonra Qubada baş verən facilər arasında heç bir fərq yoxdur. Yəni, erməni üçün bircə şey lazım idi. Bircə şey var. Müsəlmandırsa, yer üzündən silinməlidir. Və o dərəcə dəhşətli şəkildə yer üzündən silinməlidir ki, bir daha onunla bağlı bir fikir söylənməsin. Mən bununla bağlı bir tarixi haşiyəndə tamaşaçılarla bölüşmək istəyirəm. Həmin bu erməni cəlladlardan biri Qaragin Necdi olub. O yazır, 1919-cu ildə İtalyanlar Mussolini'nin simasında faşizmi yaratdılar. Ancaq onlar istədiklərinə çatmadılar. 1933-cü ildə Hitler Nazist Partiyasını yarattı. O da istədiyinə çatmadı. Son nəsə məğlub oldu. Ancaq biz ermənilər nə deyirik? Sonuncu türk də məhv edilməlidir. Hətta o kör olsa, hətta o kar olsa, hətta onun ayaqları şikayət olsa, o öldürülməlidir. O hər bir erməninin bayramıdır. Bax, görün, erməni faşistləri ilə erməni qəsibkarları Türk müsəlman qanına nə qədər soyulur. Və təkrar deyirəm ki, Xocalı faciəsindən iki gün sonra həmin erməni keşişi Xocalıya gəlmişdi. Həmin erməni keşişi dünyanı inandırırdı ki, güya öldürülən əhali ermənilərdir, öldürənlər Azərbaycanlılardır, indi ermənilər həmin erməni cənazələrini dəfn edirlər. O kiçik xırdı uşaqlarca, əslində isə sonradan məlum oldu ki, və biz bildik ki, yəni öldürülən əhali Xocalı. Amma burada bir maraqlı cəhət var. Facə məlum, qırğın məlum. Bəli. Bəs bunun biz üçün ibrət dərsi nədir? Yəni, hansı dərsləri çıxarmalıyıq? Bəli. Xocalı faciəsi biz Azərbaycanlılara nəyi öyrədir? Erməni bizə qonşu olsa da, heç bir zaman o türk müsəlmana dost ola bilməz. Heç bir zaman türk müsəlmanla səmimi münasibətdə ola bilməz. Xocalı faciəsi nə qədər ağır bir faciə olsa da, amma ibrət və tarixi dərs ondan çoxdur ki, yəni düşmənə qarşı mübarizədə həmişə hazır olmalıdır. Bəli. Xalq son nəticədə özünün ən böyüksü olan öz torpağı uğrunda mübarizə aparmalıdır və onun şəhid olanı da bayaq etdi ki, onun qəhrəmanıdır və bu mübarizədə Qarabağ torpaqlarında ilk bayrağı sancan da onun qəhrəmanıdır. Bəli. Və bu mənada Xocalı faciəsi Azərbaycan tarixində ağırlı bir səhifə olsa da, ancaq bizə öyrədəcəyi, bizi öyrətdiyi və biz üçün ibrət olanı daha çoxdur. Bəli. Hacı, bayaq Anar müəllimlə qeyd etdi. Azərbaycan o gün cənab prezident də çıxışında qeyd etdi. Azərbaycan heç vaxtı Ermənistanla münaqişəni dini müstəviyə çıxarmayıb. Bunu dinlərarası münasibətdə gərginliyə səbəb olan bir amil kimi təqdim etməyib. Amma daima Azərbaycana qarşı bunu dini müstəviyyə daşımaq istəyən bir düşmən mövqeyi olub. Bir din xadimi kimi siz də bildirərsiniz. Biz bu proseslərdən hansı nəticələri çıxarmalıyıq? Bir incə nüans nədən ibarətdir? Məsələn, tarix nə üçündür? Tarix onsundur ki, sən bu tarixi varaqlayasan və bu tarixdən nəticə çıxarasan və sonra gələn nəslə bunu təlqin edəsən, çatdırasan və deyəsən, bax, bizim səhvlərimiz bu olub, düzlərimiz bu olub. Gəlin, bir də o səhvləri təkrar eləməyək. Məsələn, biz əgər Azərbaycanımızın tarixinə baxanda, Azərbaycan xalqı illərlə düşmənin, xüsusən də erməninin zoruna, işğalına, yəni Azərbaycan xalqının başına gətirdiyi müsibətlərə şahid olub.
Biz müsəlmanıq təbii ki. Yəni bir gün biz görürük. Elə gözəl qurtuluş yolları var ki, əgər insan, bəşəriyyət, Quran deyən, Allah deyənlərə qulaq assa, o böyük uğurlara addım ata bilər. Bir çox ənənəmiz var ki, İslamı olaraq biz bunu daimdə həyata keçirmək yaşanmışıq. Hansı ənənədir o? Yəni, İmam Hüseyn Peyğəmbər övladı, İmam Hüseyn bunun şəhadət və şəhadət məktəbinin örgənilməsi. Düzdür, Sovet hökuməti illərində biz o zamanı yaşamışıq, onun o mərasim və şəbih hissəsi qalmışdı. Amma onun elmi, təfəkkür, yəni yayımı demək olar ki, məhdudlaşmışdı. İnsanlar İmam Hüseyn şəhadətinin məna, dəyər, mahiyyət, fəlsəfəsini bilmirdilər. Amma təbii ki, mənim də lab uşaqlıq illərimdən arzum idi ki, mən araşdıram, baxam və Azərbaycan oxucusuna həmin bu məktəblə bağlı bir toplum, bir kitab ərsiyə gətirib qoyam. Təqdim edəyəm. Və burada məqsəd məramım nə idi əsas? Əsas məqsəd məramım o idi ki, mən İmam Hüseyn Şəhidli Məktəbinin ustadı kitabını ərsiyə gətirməkdə, bu kitabı ərsiyə gətirməkdə əsas bir istəyim ondan ibarət idi ki, yəni Azərbaycan xalqı qədim xalqdır. Bu, İslama gələnə qədər hansı yolları keçib və nə İslamı qəbul edir, kör təbii mi? Bəzən deyirlər ki, qılınc gücünə olan müsəlman. Əslə yox. Mən tarix arışından gördüm, yox. Qılınc gücünə zorla sən mənə nə isə qəbul etdirə bilərsən, amma 3 il, 5 ildən sonra mən bunu inkar edərəm. Səmimi inanc olmaz. Rədd edərəm, mümkün olmaz. Amma bu gün hal-hazırda bizim xalq İslam olaraq, müsəlman olaraq yaşayır və İslamın ayinlərini həyata keçirir. Məsələn, İslamda olan dəyərlər bizim babalarımız, dədələrimiz onları bizə bəxş edib, biz bunları yaşadaq zihnimizdə, təfəkkürümüzdə, həyat tərsimizdə və ondan dərs alaq, tarixi dərs alaq. Məsələn, İmam Hüseyn başına gələn Peyğəmbərin nəvəsi, hətta mənbərə, uca kürsüyə çıxanda Rəsulullah Həsəni, İmam Həsəni sağ dizi üstə, Hüseyni sol dizi üstə otuzdurardı və möcüzə söhbəti əsnasında deyərdi, ey mən işidənlər. Ey müsəlmanlar, bunlar mənim qəlbimin meyvələridir. Bunları sevən məni sevir, bunları sevməyən, bunlara düşmən olan mənə düşməndir. Bunlar mənim əmanətimdir, məndən sonra da bunları qoruyur. Niyə? Çünki Peyğəmbərin şəcərəsi, ailəsi Peyğəmbər tərəfindən bizə verilmiş bir əmanət və onların getdiyi yol, həyat tərzi İslam üçün böyük bir nur idi. Bax, Necanar müəllim dedi, ermənidən bizə dost olmayıb olmayacaqdır tarixən. O qan düşmənidir. O bacardı qədər son türkün qalanına kimi məhv etmək istəyindədir. Görürsünüz, ağlayır, zarayır, tüm dünyaya özünü elə göstərir ki, mən əzilirəm, mən tapdalanıram. Amma biz İslamın mərhəməti ilə onlara qucaq açmışıq, onlara süfrə açmışıq, onlara torpağımızdan, imkanımızdan nələr vermişik. Bu qan düşmənçiliyi ki, ədavət gedir tarixən, kökdə var, zatda var. Amma biz müsəlman olduğumuz üçün mərhəmətə sahibik. Necə ki, İslam bizi rəhmə, ədalətə, sevgiyə, qardaşlığa dəvət edir. Baxın, eyni tarix İmam Hüseynin başına gələnlər, ona görə həmin şəhadət paralel təhlil olunsa, erməni həmin o qəddarlığıyla müsəlmanın başına həmin Kərbala faciəsini Xocalıda millətin başına gətirdi. Onun üçün də bir gün tarix danışılanda, analiz olunanda gərək bir gün yetişən nəsil onu bilsin ki, biz dünyaya müharibə arzulamırıq. Heç kəsin qanını axıdmaq istəyində döyülük. Heç bir millətə qəddarcasını yanaşmır. Anar mənim gözəl qeyd elədi. Heç bir müsəlman dinində din rəhbəri vurun, öldürün Peyğəmbərimizdə belə bir əmr olmayıb. Peyğəmbər deyib vuruşanlarla, Quranı izləyin, vuruşanlarla vuruşun. İslam sülhdür. İslam insanlara mənəviyyat bəxş edir. İslam əmniyyət bəxş edir. İslam sağlamlıq bəxş edir. Sağlam əqidəsi, sağlam əsasları olan bir din dünyaya qan tökməyi diləyərmi, istəyərmi, arzulayarmı? Əsla arzulamaz. Bax, bu gündə dünyada qan tökən siyasətçilər, onların istəyilərindən baş verən müharibələri, araşdırılır kökündə dünyaya demokratiyanı, azadlığı bəyan edən Avropa, Qərb, bu gün qaçqınları deyir ki, qaçın gedin buradan, gəlməyin bizə yaxın,
Bizde size yer yoktu. Yani bunlar kimlerdi? Bunlar zulme məruz qalanlardı. Bunlar eyni bizden bir yer küresinde yaşayan İnsan kardeş babacılarımızdı. Yani bunlar adi son yani belki son ümid yeri. Onlar özlerini sığınacak bir yer kəsirlər. Neynəmək lazımdı? Ama bakın Müslüman ölkələri öz kapılarını açır ve dünyanın her yerinden qaçqın, köçkün varsa deyir bəli gəlin. Biz size sahibi, biz size yer, ama bugün sivil olan, dünyada demokratiyanın beşi özlerini adlandıranlar der ki, yox, kanun kabul edirlər ki, bizde onlara yer yoxdur. Bunlar kimdir? Hazreti Ali Aleyhisselam'ın mən Nəhcül Bəlağasındakı o məqam var ki, malikəşləri Misrə vali təyin edəndə onun tövsiyələri var, məktubu var. Vacə der ki, bax sən gedirsən bir ölkəyə, bir məmləkətə, Şimali Afrikada da, təbii ki Misir. Deyir ki, bax, müsəlman olanlar səndən din qardaşlarındır. Amma müsəlman olmayanlar da bir Adəm və Həvvanın övladlarıdır. Sən onlara öz haqq və hüquqlarına yanaş. Heç kəsin haqq və hüquqına çalışır. Hüququnu, toxunma, bəli, təcavüz etmə, ədalətlə və imanla onlarla rəftar elə. Onun üçün də həqiqətən də bugün Quran dediyi dəyərlər bizim üçün önəmlidir ki, biz bunları önəmə çəkməli, əhəmiyyətlidir bizim. Biz bunları bilsək, əlbəttə biləcək ki, dost düşmən kimdir və tarix düzgün başa düşüləcək. Mən hətta bu kitabda, İmam Hüseynlə bağlı olan kitabımda və bir yəni araşdırmanı da önəmə çəkdim ki, Azərbaycan xalqının araşdırdım, gördüm Füzulinin Hədiqət-i Süadə əsərində hələ 680-cı ildə, hicrətin 61-ci ilində İmam Hüseynin yanında Kərbalada şəhid olanlardan ikisi də Azərbaycanlı oğludur. La ilahe illallah. Yəni Füzulinin Hədiqət-i Süadəsində bu var. Mən bu kitabda onu qeyd eləmişəm. Əsas mənbə və Müslüm Azərbaycanlı, Azərbaycan oğlu Müslüm öz oğlunla İmam Hüseyn Peyğəmbər balasının səsini eşidərək gedir onun fəryadına, Kərbalada ondan rastlaşır və şəhadətə yetmək üçün ona icazə istir və İmam Hüseynin qabağında şəhid olur. Və Azərbaycan xalqı müdrik qaldı, torpaqlarının uğrunda həmişə qanından canından keçib, şəhidlər verib, bu xalq ölməzdi, bu torpaq azadlığa sahib olandır, hüququdur azad yaşamaq. Çox sağ olun, Hacı. Anar müəllim, bugün Xocalıya ədalət kampaniyaları keçirilir. Gənclərimiz geniş fəaliyyət göstərir. İctimai təşkilatlar geniş fəaliyyət göstərir. Xocalının soyqırım kimi tanıdılması istiqamətində. Biz daha hansı tədbirləri görə bilərik ki, öz həqiqətlərimizi dünya ictimaiyyətinə çatdıraq? 2012-ci ilə qədər, bir tarixçi olaraq bunu xüsus qeyd eləmək istəyirəm, biz əslində Xocalı faciəsinin təbliğindən çox Xocalı faciəsinin Azərbaycan xalqı üçün dəhşətli bir hadisə olduğunu təbliğ edirdik. Amma həyat bizi məcbur elədi və həyat tələb elədi ki, biz dünyanı inandırmalıyıq və dünyanı inandırmaq üçün də dünyaya çıxmalıyıq. Mən şəxsən 2012-ci ildə İstanbulda Taksim meydanında ilk dəfə olaraq Xocalı faciəsi ilə bağlı 100 minlərlə insanı görəndən sonra onda dərk etdim ki, bəli, biz artıq Xocalı harayını dünyaya çatdıra bilmişik. Dünyaya çıxarda bilmişik. Bugün Xocalının soyqırım olduğunu və Azərbaycan xalqının başına gətirilən müsibət olduğunu inandıra biliriksə, bu ilk amma uğurlu adımlardır. Mən əminəm ki, bugün müstəqil Azərbaycan, müstəqil Azərbaycan dövləti, müstəqil Azərbaycan gəncliyi və eyni zamanda Azərbaycanın məktəblisindən tutur parlament üzrünə, Azərbaycanın hər bir məmuru dünyanın harasına gedirsə, Xocalı faciəsini anladır və anlatmalıdır və bu da son nəticədə biz dünyanı inandıra bilərik ki, və inandırmalıyıq ki, əslində bu Xocalı faciəsi Azərbaycan xalqına qarşı, Azərbaycanlılara qarşı həyata keçirilən birinci və sonuncu faciə deyil. Bu mənada mənə belə gəlir ki, son dövrün təbliğatları bir daha tanıtılması istiqamətində çox faydalı edən uğurlu işlərdir və mən əminəm ki, bunun son nəticəsi olacaqdır. Hacı, Xocalıda həlak olanlar İslam'a görə, dinə görə şəhid hesab edilirmi? Əlbəttə ki, vətən torpaq yolunda ölən və öldürülənlər şəhiddir. Xocalıda da öldürülənlər hamısı şəhiddir, tamamən. Yəni, bura bir mənalı. O insanlar məzlum və zülm ilə şəhadətə yetiriliblər, şəhiddirlər. Allah olanın ruhlarını şad eləsin. Və biz hər il Xocalı şəhidlərinin anımı ilə bağlı bütün Azərbaycanın məscidlərində,
tədbirlər keçirilməsinə bağlı tapşırlar verilir və Quranlar oxunulur, mərasimlər, tədbirlər keçirilir və xüsusən də bu ərəfədə olan cümə xütbələri Xocalı şəhidlərinin şəhadəti, vətən şəhidlərinin şəhadətinə bağlı, yəni əhatə olunur ki, xalq bu barədə məscidə gələnlərimiz, xütbə və möizələrdə iştirak edənlərimiz mariflənsin və eşidənlər bunu ətrafında olanlara çatdıra bilsinlər, eşitdirsinlər. Çox sağ olun. Qeyd edeyim ki, hörmətli tamaşaçılar, bizim verilişdə tamaşaçı rubrikası sualı da var. Hazırda gördüyünüz e-mail adresinə siz öz suallarınızı mütəmadi olaraq ünvanlaya bilərsiniz və biz də çalışacağıq qonaqlarımıza həmin sualları ünvanlayaq. Biz indi tamaşaçı sualı rubrikasının sualını dinləyirik. Qeyri-müsəlman, əhli kitab mənsubu İslam torpaqları uğrunda döyüşüb həlak olarsa, şəhid sayılırmı? Fərq eləməz. Yəni, bir insan əgər haqq və ədalətin yolunda canını fəda edirsə və bu yolu, atdığı addımı düzgün bilirsə, əlbəttə ki, şəhid qəbul olunur. Və Azərbaycanımızın da qeyri-müsəlman olan şəhidlərimiz var. Bəli, elə ona görə maraqlı bir sualdır. Bəli. Uğrunda, yəni xristiyan icmasından olanlar, Yahudi icmasından olan, yəni o millətlərinin nümayəndələrinə olan Azərbaycan şəhidlərimiz də var. Bəli. Əlbəttə, onlar da şəhiddir və onlara olan diqqət də eynidir. Yəni, bəli, onlar da Azərbaycanımızın şəhidləridir, onların ruhları da ehtiramla yad olunur. Bəli. Çox sağ olun. Hər iki qonağa öz minnətdarlığımı bildirmək istəyirəm. Allah sizdən razı olsun. Əziz tamaşaçılar, bir insanı haqsız yerə öldürmək bütün insanlığı və bəşəriyyəti öldürməyə bərabərdir. Xocalıda sadəcə xocalılar deyil, bütün insanlıq və bəşəriyyətə qarşı soyqırım törədildi. Xocalıda törədilən soyqırımın dəhşətini bizim heç bir ifadəmiz əks etdirə bilməz. Məqsədimiz sadəcə birdir: unutmayaq və unutturmayaq. Allah Xocalıda həlak olan bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين فاتحة سورة مرحمتلي رحملي اللهم أديلا Həmd olsun Allaha, aləmlərin Rəbbinə, mərhəmətli, rəhimli olana.